Bakı və ətraf ərazilərdə sənədsiz evlərin sayı yüz minlərdə, əmma ki, məsələləri Dövlət Xidməti rəisi Mətin Ənolayev oxuaz açıqlamasında bildirib ki, əzbaşına tikilərlə bağlı problemi köklü sürətdə həll etmək üçün işçi qrupu yaradılıb və mühafizəsiz ərazilərlə bağlı bütün məlumatların toplanıldığını vurğulayıb. Bəzi hallar var ki, əvvəllər bir boru xəttinin keçdiyi ərazi mühafizə zonası olub, sonradan həmin boru xətti istismardan çıxarılıb. Belə olduqda məlumatlara düzəlişlər eləyirik, deyə əlavə edib.